Bu yaxında təxminən bir ay bundan qabaq olar. Əməkdar artist Rəhman Rəhmanov canlı efirdə aparıcı Zaur Baxşəliyevdən üzr istəyib. Ola yazır ki, bu barədə aktyor 7 canlı verilişində qonaq olarkən danışıb. O, Zaurun ondan incidiyini və buna bizim Ləsən proqramında qonaq olduğu zaman dediyi bir sözün səbəb olduğunu söyləyib. Ondan məndən incidir. Mən inanmıram ki, siz insan... düz desəz, o adam... Həmin görüntüləri təqdim edir. Allah haqqı, o adam milyonların sevimlisidir. Hamımızın. Milyonların hamımızın sevimlisidir. Və gör, minlərlə, on minlərlə insana yaxşılıq eləyən, neçə min insanın sağlamlığının keşiyində duran, yəni onları kömək eləyən ki, sağalsınlar, neçə küçülünü barışdıran və s. və ilaxır, yaxşı əməllər sahibi və mənim özümü, mən ayağımı kəsirdilər. Allah. Heç bir həkim boynuna götürmürdü. Hamı deyirdi, kəsir ayağı. O vaxtı, sən 9 il bundan qabaq. Mənə elə bir həkim tapdı Bakıdakı. Mənim nəinki ayağımı kəsdilər, mən 9 ildə həmin ayaqla tərəkəmi oynaya bilirəm. Maşallah, maşallah. Və 3 il bundan qabaq, mən çox ağır vəziyyətdə olanda, reanimasiyada və çox pis vəziyyət, şok vəziyyətində olanda birinci mənim dadıma çatan o oldu. Mənim imkanım yox idi, maddi imkanım. Mənim əməliyyat olunmağım üçün öz cibinin pulunu verdi. Allah. Və birincilər sırasında mənim yanıma gəldi. Allah onu balalarını saxlasın. Amma bir kəlmə mənim sözümlə, mən yalan danışa bilmirəm. Düz dediyimə görə məndən incidi. Mən istəyirəm bu günə bağlı. İnanın ki, mən şokdayam. Studiyada bir balaca tıqqıltı gələndə deyirəm ki, yəqin kimsə girəcək studiyaya. Mən xəbərim yoxdur. Mən getdim, baxdım arxaya. Yox, yoxdur ki. Yoxdur heç kim. Əgər o insan məni eşidirsə və yaxud onun ətrafı məni eşidirsə, ona desinlər ki, olar mən deyim. Əziz gündə bu əziz, olar mən deyim. Mən deyim sözümü qutarım sonra deyərsən. Hə, ürəyim partladı. Bu əziz gündə, yəni bu Ramazan ayında, müqəddəs ayda, əgər məndən inciyibsə, mənim elə nə düşmənim var, nə inciyən olub məndən. Hı-hı. Mən incimişəm. Allah eləməsin, mən inanmıram keçmişəm. O sizdən inciyib. Və əgər məndən inciyibsə, məni bağışlasın. Böyük səhv eləmişəm, o sözü ona demişəm. Deyirsiniz mi adını? Bəli. Dünyanın gözəl aparıcılarından biri olan Zaur Baxşəliyev. Görürsünüz, mənə Vanga adı verməlisiniz Rəhman müəllim. Sonra da yeganə, biz ikimiz də tapmışdıq. Bir alo deyəcək.